Selamlar, saygılar bütün Türk dünyasına. Otaylı otaylı soydaşlarımız, kardeşlerimiz Azerbaycanlılara. Selamlar Turan dünyasına. Selamlar şehitlerimize. Selamlar gazilerimize. Bugün gelmişiz bir şehidimizin anım günüdür, il dönümüdür. Şehidimizin anası buradadır, Orhan Qəhrəmanov. Şehidimizin anası onun öncə nə yaşadığı və nə xatirələri, o deyirlər maraqlı xatirələri, ana, o günlərdən nə yadınızda qalıbdır maraqlı xatirələr şehidimizin olan günündən sonra dünyaya göz açdığı günlər bu ailə nə olub, nə yaşayıbdır. Şəhid olan günlər nələr oldu, nələr yaşadınız? Bunlara görə bizə bir söhbət, bir də hansı istiqamətdə şəhid olubdur və uca zirviyə çatıbdır, oranı görəcək. Söz sizdə də ona buyurun. Salam, ilk öncə salamlayıram sizi. Çox sağ olun ki, büyüyümüzü tək qoymamısınız. Bizim yanımızda olursunuz, var olun, Allah sizləri var eləsin. Şəhidlərimizi unutmayalım, bax, biz vaxt olurlar. Orhan Balazalıqdan söhbətdə çox ərkəy uşağıdır, çox özünü sevdirən uşağıdır. Hər iki övladım var, ancaq Orhan tam tərkli uşağıdır. O qədər sevdir, o qədər özünü hissədən uşağıdır. Məktəbdə valideynlərin, müəllimələrin sevinməsiydi. Orhan böyüdükcə böyüdü. Məktəbi qutardı. Məktəbi qutaran vaxtı onun dəyərləndiyi bərbərli sənətlər çox həvəsi var idi. Ümumiyyətlə, hər işi çox sevirdi. Deməzdi, bu iş ağırdı, bu işi güldü yox. Bütün işləri sevərdi. Tərbiyə yox, istər tərbiyə, istər belə iş. Çox sevərdi. Nəsə, elə oldu oğlum. Hərbi xidmətə yola düşdü. Hərbi xidmət deyini yola verdi. Azərbaycan hərbi hissəsində. Heç Rəmzi ilə onu? Hərbi xidməti bitirdi gəldi, Orhan əskərlikdə həm kiçik çavuş olmuşdu, həm də polis olmuşdu. Generalımız Polad Haşimov şəhid olan zaman iki övladım var. Cavid, Orhan, hər ikisi könlü cəbhəyə yazıldı. Hər ikisi könlü cəbhəyə yazıldı. Anayam düzdür, gəldim, biraz narazısılıq elədim. Sən torpaq mı tanıyırsan, vətən mi tanıyırsan, yəni bir ana kimi. Dedilər ana, Orhan dedi ana, bax qarantinli. Həqiqətində o zaman qarantinli də 6 ayda evdə idi. Dedim ama bax qarantinli evdə oturursan 6 ayda. Heç sən qatlı artıq soruşdurlar ki, burada niyə oturmursan? Ama o zaman təxri eləyəsən ki, şəhid alırsan, hər kəs sənin qatlı açacaq. Doğrusu bu şeylər heç biri mənə çalmadı da. Heç bir şey mənə ağlıma yerləşmədi. Yəni belə bir şey olar. Neysə buna çox deyirdim ki, Orhan gəl səni evləndirim, Orhan gəl səni evləndirim. Elə hey mənə dedi ki, 30 yaşında baxarıq, 30 yaşında baxarıq. Həqiqətən Orhan 30 yaşını cənnətdə qeyd elədi. Deməli, bütün şəhiddə şəhadətə uzaldığını bilirmişlər, belə deyərəm yəni mən. Hamısı seçilmiş insanlar, hər evdən bir-bir gül seçiliblər, bunlar hamısı bir-bir şəhid gözləri vəzifə qatıblar. Gecə Orhan 20-si gün, 19-u gün 60-cı gün evdən danışdı, Yavrayın 19-u. Nəvəmin adı günü 20-si, dedi ki, əmin mənim sabah adı günüm, dedi əmin qurban, bugün təbrik edirəm, sabah da zəng edəcəm. Yəni o şeylər heç zaman məndən gitməz, o mənə qədər. 20-si Orhan zəng eləmədi, 21-i zəng eləmədi. O şəhər 22-si 23-ü, 20-si gecə deməli, 21-nə dönək ki, Orhan deməli şəhadətə uzalıb, bizim xəbərimiz yoxdur. O günü yuxu məni basır evdə, gecə qəramət yuxusu məni basır. Mən ana-bala bir otaqda yatırdım. Keçib öz pastelimdə yox, Orhan qravata girmişəm. Gecə xəbəsi 4-5 iradəli olurlar, möhkəm dilinə bağlamışam, qışqırı bağlamışam. Gəlin durub mənim üstümə, duranda anası adam deyir ki, getmə onun yanına. O yuxuda ağlayır, sağ ve yaxın getmə. Nəsə mənə xəbərim olmuyor pislədən. İşə gedirəm, 2 gün, eyni gün dalgada, 7-yə qalmış axşam sinəm işə gedirəm. Arxadan məni kimsə çağırdı şəhid anası. Əlimi qulaqlarıma qoydum, dedim, nəhlə şeytan. Heç kimə işə demədim, getdim, gedim iş yerinə. İşini işlədim, sabah gəldim evə. Sabah eyni saatda yenə ona gedəndə işə, yenə eyni saatda arxada məni çağırdılar şəhid anası. Heç kimsəyə bu sözü demədim, yəni bunu rəyəmdə saxladım. Dedim, bunun axır müqtəsinə qalmalıyam. 24-cü günü, Orhan deyib dağda qalır, Orhanı götürə bilməyiblər. Orhanı götürə bilməyiblər. Oktyabrın 21-i şəhadətə uzalıb. Oktyabr ayının 24-də, tam saat 12-nin adələrində bizə xəbər verdilər. Hansı istiqamətdə şəhadətə uzalıb?
Füzuli istiqamətində. Döyüş yolları Xocavənd, Cəbrayıl, Füzuli uğrunda gedib, Füzuli uğrunda da şəhadət alacaq. 24-ü zəng elədilər Bayanqomatda ki, anası Bayanqomata gəlsin. Daha uca mən düşünmədim ki, Orxan yaralanır, Orxana məsələ. Yox, mən onu düşünmədim. Mən necə həyat keçirmişəmsə, yəni onu mənim əhatəmdə olanlar bilir. Mən necə Bayanqomata gəlmişəm, bilmirəm orada nə üsyan eləmişəm, onlara nə eləmişəm, heç özümdən belə xəbərim olur. Bevlər yaralıdır, gedirlər baxmağa, dedim yox. Orxan şəhid oldu. Dedilər ayağına, bilə səbir ol, dedim yox, Orxan şəhid oldu. Neyse, 24-ü getdilər, Orxanı gətiriblər. Mənə belə bildirmədilər ki, Orxanı gətiriblər Bakıya. Demədilər mənə. Mən bilmədim Orxanı gətiriblər. Sadəcə gecə mənə dedilər ki, sabah gətirəcəklər. Yəni, mən həqiqətən o işə görə işimi baxışlamıram. Yəni, ən azından bəşi mən yalvarardım. Bəki mənə uşaqdım. O gecə mənə onu gətirədilər, bir gecə mənə yanında qalaraq, onu demədilər, mən ona heç kimsəyə baxışlamıram. Mənə demədiklər. Qaldı 25-i, hardasa saat 11 olardı bu iradələrdə, babamın bir onu gətirdilər. Bir gün 25-i Orxana torpağa tapşırdıq, dədə qurdu şəhidlər xiyabanı. Allah ordumuzu qorusun. Ana üçün çox ağırdır. Çox dedikcə ağırdır. Amma bir təsəllisi var bu məqama, şəhidlik məqamı olacaqlar. Allah ordumuzu qorusun. Allah əskərlərimizi qorusun. Zabitlərimizi qorusun. Dövlətimizi qorusun. Bir daha müharibə olmasın. Analar bir daha ağlamasın. Mən heç bir anaya göz yaşı ağırlamam. 3 il olur bu gün. Amma mən elə bilirəm ki, 3 gün doğursam mənim yanıma qarşısındayım. 3 gün düşündüm. Yəni, bir daha deyirəm, şəhidlərimizin məqamında olsun, qazilərimizi Allah şəfa versin, Allah ordumuzu qorusun, şəhidlərimizi unutmayan Allahın heç zaman unutmasın. Sizlər də hər zaman var olun. Çox sağ olun ona, gözəl söhbətlərinizdən. Bunu hər zaman mən vurgulamışam, şəhid anaların, ataların, şəhid ailələrin heç zaman yaddan çıxarmıyor. Hər zaman şəhid ailələrin ziyarətinə gedər. Şəhidləri heç zaman yaddan çıxar. Şəhidlər ölməz, vətən bölünməz. Çox sağ olun, təşəkkür edirəm. Ay, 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 ay
Hayat yoldaşları var, keçi ellerde, ama bilin ki ve bilirsiniz de ki Azerbaycan halkı, bu sefer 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 bu s
kaldırdı. 3 gün ərzində bütün Qarabağda o mənfur ayaqlarının izi tozu da var. Ən başlıcası da onların əl bağlı, hansı ki bu uşaqlarımızın ölümündə birbaşa səbəb olanlar, hərəkətli olanlar, hansı ki bizim toplumlarımızda daimcası toplu rəhbərlik eləmək insanlar bugün Bakıda çay içmək istəyirdilər. Bəli, Cənab Prezident qeyd elədiyini ki, mərkəzinin adını mərkəzinin tanısında çay içirir. Haqlarımızı Bakıyaca sürəcək, haqları zəfərə görə, bu qələbəyə görə Allah sizləri var eləsin, sizləri qorusun. Bizim bütün ictimaiyyətin nümayəndələri, hamıqla şəhərimizin, Allah onların ruhu şad eləsin, sizə də möhkəm can sağlığı versin. Hər birimiz, hər birimiz, təkbətlə gizlə, sədən qarşısı, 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 hər birinizin birer-birer dünyaya getirdiniz, terbiye verdiniz, güzel balalarınızı sayesinde. Var olun, sağ olun, Allah sizleri görsün. Allah ruhlarınızı da aşağı etsin. Allah ruhlarınızı da aşağı etsin. Her vakti, her gün de yanınızdasınız. Ne sözümüz olsa, yani gelen kimi aşağıdan bir dengelik de olsa çıkıp aşağıdan bizi yola sallar yukarı. Yani zaman gözlemleri, yani hansısa gündür, hansısa saat. Yok. Girip sözümüzü deyirik. Yani istəklərimizi yerinə getirsin. Sağ olun, var olun. Allah razı olsun. Allah sizlər var eləsin. Allah sizlər var eləsin.
kainatın sultanı olan, Halik-i Sultan olan Allah'ı hamd eyleyin. İzzetine, celaline, ezemetine, kudretine, merhametine, cemi insanlara merhamet eylesin inşallah. Şehitlerimizin hürmetine Allah bizleri bağışlasın inşallah. Şehitlerimizin hürmetine Allah tebarek ve teala şehit analarına, şehit validelerine, şehit taraftarlarına sabre eylesin inşallah. Allah sizlerden razı olsun. Allah yaralı askerlerimize, yaralı gazilerimize şifa kerabet eylesin. Özür bilirsiniz, Allah'ın nazı nimeti karşıda olansa hiç kim bu ihtiyacı değil, aşka, sağlıklarına sanırım. Yok, nimeti zatandan sonra kirliliği erken dolu ilahi Rabbil alemin, alemlerin Rabbi olan Allah tebarek ve teala şükürler olsun. Bestir. İnşallah ortak kardeşimiz ve muhak kardeşimizin ruhunu kurmanı salavat ve yardım hemişe kalbimizde, hemişe ruhumuzda, hemişe biz onları yad etmişiz ve ne kadar dünya yaşayır, çünkü Allah onları yad edir, biz de onları yad edeceğiz. Biz tanıdık, tanımadık. Bizden sonra gelen nesilde şehidi görende onun ruhunu yad edecek. Vallahi billahi bir dene yalnız bize Allah bu fırsatı verip ki günahlarımıza nezer salanlar, hayatımıza nezer salanlar görülü iş çetindir. Ama biz sevinmek biraz. O sevinmeli nedir? Şehidimiz var. O şehit elimizden tutacak. O şehit bize cennet bahşiş edecek. Bir tane bunu tesevvür edeyim. Şehit anası, şehit valideynleri, her birinizin karşısında ben başlayacağım. Sizden teşekkür edilen ve bu cemiyetin adından her birinize teşekkür ederim. Allah sizlerle razı olsun. Allah tüm dünyasını değişenlerine rahmet eylesin. Nimetler başında uzada duran bir nimet var. Allah size uzun ömür, can sağlığı ata etsin inşallah. Elhamdülillahi Rabbil alemin. Hani'en lil akilin ve bereketen lil bazilin ve sahhatan ve selameten lil hazirine vel calisine vel musafirin ve rahmeten li envatil hazirin. Allahümme tegabbel hasenatil muhsinin ve it'amel mut'amin. Allahümme bellik devamaha ila ervahi envati sahibil ihsan bihaq ayatil Kur'an ve bihaq men nezele bihil furgan ve bihaq suretil mübareketi ila ervahi enbiya, evliya, husiya, şuhada, siddiqin, salihin, mümin, müminat, ruhları şah, muslim, muslimat, ruhları şah, bir varis, bed varis, alim, ulema, seyyid, sadıklarla bahem, Orhan ve Fuad kardeşimizle bahem, tüm şehitlerimizin ruhlarına elbette, tıkkatin, aleyhisselam. اللهم صل على محمد وعلى محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وآل محمد بمثله الله كابول الاسلام الله راضي olsun derinde okunuşun yani insan olur her an günah içinde olabilir sadece biz Kur'an'ı okuyoruz Rabbim bize dağılmışsan bakmasan da Kur'an hürmetine hiç olmasa bizde bak Kur'an'ı biz meclislerde o cümleden ki Allah sözüdür, birimizi deyirik ki Allah sözüyle meclisimiz nurani olsun. Bak, azizler, Kur'an okurlarında görsen adam öyle sakitleşir, öyle aram olur, öyle rahatlanır. Çünkü Allah kelamıdır. Bak, ne burada okunulan bizim sözümüzdür, ne bize getirip təlim veren üstadın, müəllimin sözüdür. Ne mellime terim veren alim gelirek imam peygamber, peygamberin de sözü değil ha. Lekin bugün değil de peygamber Kur'an sözü dedi. Allah'ın namazda bir o sözü diyecek. İlla vahyun yuhfak
mən nə danışıram Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın sözünü danışıram. Odur, vaxtımız var, deyənə bir neçə dəqiqə yalanmaq, Allah sözünü böyük edə inşallah. Deyib, bəs Peyğəmbərə bu sözü kim gətirirdi? Allah kəlamı Cənab-ı Cəbrəl əleyhissalam ki, mələk idi, o gətirirdi, o sözü də deyil. Bəs kimin sözüdür? Allahın sözüdür. Allah sözü görür, necə bizi sakitləşdirir, necə aram edir. Hər birizdən soruşaq, Qur'anda oxunuldu, o sözlərin tərcüməsinin mənasını bilirik. Hamdur, görürüm, ərəb bölümdür, biz bilmirik. Ama mən bir duanın sonunda 4 dənə sözdən ibarət olan duanı tərcümə edim inşallah kardeşimiz bağışlasın və tahtə verilsin. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Allahümme nebbir kulubena binuril Kur'an. Azizler, biz kalp diyende kompavran kanatlarından söz geliyor. Kalp insanın ruhudur. Allah'ım sen duygusan ala kalbu haramallah. İnsanın kalbi yani insanın ruhu beni evindir. Vela düşkün haram Allah evlerine. Allah'tan başkası mıydı? Sakin etme, oturma. Odur. Allah'ın okulundan Kur'an'ın hürmetine geldiler. Kur'an Nuri ile yuradır. Amin. Mükebbir enne seyyiatina ve hüsneti Kur'an. Allah'ın Kur'an'ın izzetini görmesi. Kur'an senin sözün. O kanser bu. Onun ihtiramı senin yanında daha da ucadır ve Kur'an götürüp senin yanına gelir. Allah'ım bu fani dünya, bu kata günde birimizi elimizden, ezizlerimizi elimizden alıp atarız. Bilekle bir taraf benden bir taraf geniş yaşarız ama bu bilek bu taraf atarız. Çözümüz olmayan yere atarız. Neredeyse ki kendi kendilerini zevkine sahibi hiç sokuna geçmez. Daha da Yedi İbrahim Aleyhisselam'ın Cenab-ı Melekul'un geldi ruhun bedenden alsın atarsın. Şöyle bu bir Thank you.
Sen yanına.
Allah'ın rahmetiyle, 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 Allah'ın rahmetiyle,